Keçi sözünü. Bərmən Kərimzadənin Qarlı Aşırım romanında belə bir məqam var. Kərbəla İsmail gecəkən Araz çayını otaya kesməsəydi, sübh tezdən Şura hökuməti ona ailəlikcə aradan götürəcək. Ancaq yola çıxa bilmirdi, ona görə ki, ailədə hamilə qadın vardı. Çox götür qoydan sonra qan düşməni olan Usuboğlunun qapısını döyüb deyir ki, Usuboğlu, biz düşmənik, qalsın öz yerində. Amma sənə əmanətim var, Usuboğlu. Bu, namus məsələsidir. Hamilə qadını sənə ehtibar edib gedirəm. Ara sakitləşsin, gəlib aparacaq. Dərin fikrə gedən Usuboğlu deyir ki, bir şərtlə əmanətini qəbul edirəm Kərbəlayı. Oğlumu özünlə girov apar. O qadının başından bir tük əski olsa, oğlumun qanı sənə halaldır. Deyirəm ki, babalarımızın düşmənçiliyindən də kişilik yağıb. Babalar vardı, aqil babalar. Haqqın dərgahına inib getdilər. Ayağa düşmədi elin namusu. Yenilməz ordular, yenib getdilər. Halal südəmdilər halal qucaqdan, halal qızaldılar halal ocaqdan, düzgün ayırdılar haqqını haqdan, haqqın sədası ilə dinib getdilər. Nəfsi aldatmadı nə gümüş, nə zər, gözdən yayınmadı nə xeyir, nə şər, kişilər vardı, yaxşı kişilər, yaxşı köhlənləri minib getdilər. Heç də hamısı getməyib, bugün də yaxşı kişilər, həmin o gedən yaxşı kişilərin övladları, nəvələri bizimlə xalqımızın arasında yaşayır. Əzəldən dünyamız elə yaxşı insanların çiyinləri üzərindədir. Allah qorusun yaxşıları.